Selamlar, saygılar, sevgili arkadaşlar. Aziz Azərbaycan Türk milleti dünyanın her bir yerine bizi görüb eşitir, sıxış yeni bir danışıqla, Qurtuluş Az TV'nin buluğuzda. İnşallah birazdan bir değerli ziyalımız tanınmış Güney Azərbaycan Milli Qurtuluş Hərəkatının Başkanı Sayın İlda Qazalı beraber olacak ve bir neyse mesele için, gündem meseleler için danışımımız olacaktır. Sayın İlda Qazalı sizi çok hoş gördük. Buyurun, selam ileşici ve konularımıza geçelim. Selamünaleyküm. Aziz Bey, teşekkür ederim sağ olun. Ve sizin başlangıcını elan ettiğiniz demek ki Güney Azerbaycan Milli Kurtuluş Harekatı'na ait olan Kurtuluş Milli Kurtuluş Az TV vasıtasıyla herkes selamlıyorum. Ve size de çok uğurlar arz edirəm. Umarım ki bu bizim sesimiz dünyada olan bütün soydaşlarımızın sesine çevrilsin. Umarım ki vətənimiz Azərbaycanımızın geleceğini, güneyimizin kuzeyini ve demek ki bütünlüğümüzü şekillendiren bu mübarizəmiz, bu savaşımız, bu milli davamız milletimizin uğurlu geleceğini təsdiq etsin ve güzel bir tablo ortaya koyulsun Azerbaycan Türk milleti adına. Çünkü Azerbaycan Türk milleti buna layık ve buna her türlü hazır, amade bir ülke durumuna gelme arifesinde. Biz elbette ki bu günleri İran adlanan ülkede demek ki esarette olduğumuza bakmayarak her zaman olduğu kimin diri, iri ve aynı zamanda geleceği ümit besleyen bir millet olarak ayaklıyız. Ve tabii işimiz çetin. Dünyanın en faşist, en rasist, en apartheid rejimi elinde kalıp milletimiz 100 illik milli asimilasiya siyaseti, 100 illik faşisti hükümetler, hakimiyetler, pehlaviler, Xumeyniler ve bundan sonra demek ki tesevvüründe olan ya belə deyək ki, var sayım kimi adlanan yenə faşist bir hükümetlerin iş başına gelmesinde milletimiz tabii ki öz təbiyyətini, öz doğasını yaşayabilmeyecektir. Biz elbette ki, eminim ki, bu Cumhur İslamı ile bu mənfur faşizm təfekkürü, fikri gömecektir tarixin dərinliklerine. Biz eminim ki, bu Cumhur İslamı ile birlikte Şeyhi, Şahi ve bütün faşist rejim sistemi ve rasist demek ki sistem bu bölgeden, bu məntəqədən tamamıyla aradan gedəcək, aradan qaldırılacaqdır. Biz əminik buna, əminik ve bu əminlikdə de mübarizəmizə devam ediyoruz. Ve yine milletimize inanırıq. Milletimizin böyüklüğüne, milletimizin şahametine, milletimizin var oluşuna inanırıq. Ve inanırıq ki, bütün Azerbaycan olarak 50 milyonlu Azerbaycanımız demek ki, güneyimizin kurtuluşuna, güneyimizin bağımsız ve özgür olmasına seferberdir ve seferber olacaktır. Başta Azerbaycan Cumhuriyeti'nin, Kuzey Azerbaycan Cumhuriyeti'mizin hürmetli Prezidenti İlham Aliyev olmakla bütün kuzeyli milletimiz topyekün olarak Azerbaycanımızın güney dövlətçiliyinin bərpası üçün əllərindən gələni edəcəklər. Təbii bu böyük bir özveri, böyük bir fədakarlıq, böyük bir milli borcudur. Və tarixi milli borcumuzu biz əlbəttə ki yerinə yetirmək üçün meydanlıyıq, çaba göstəririk və heç bir zaman da bu çabamızı əldən verməyəcəyik. Güney Azərbaycan Milli Qurtuluş Hərəkatı bundan ötürüdür və bundan ötürü də devam edəcəkdir. İnşallah ki hedefimize varana kadar.
İnşallah. Sayın Zekeriya Zafnalı, sizin istatistikçilerini bildirilen verdiği izahata göre bir neçə başlıkla kurulunuzda olacak. En önemli başlık gündemde olan meselelerden biri. Bildiğiniz gibi özünüzdə cereyandasınız. Güney Azərbaycan Milli Hərəkatında Avrupa Koordinasiya Mərkəzi yaratmağı haqqında istedik. Sizden bir bilgi alaq. 5 ay demək olar 6 ayın ərəfəsində hər şey açıcılar idaralarının coğrafiyada devam tapır və bunun amacı nə idir? Tabii ki biz bu meseleyle bağlı geç kalmışıq Araz Bey ve ben buradan samimi kalbiden teşekkür ediyorum dostlarımıza ki böyle bir teşebbüsü ortaya koymağa çalışırlar ve böyle bir durumda böyle bir vaziyette ellerinden geleni edirlər ve etmeye de özen gösterirler. Mən daha doğrusu bu dostlarımızın, bu kardeşlerimizin, bu soydaşlarımızın çabasını çok yüksek kıymetlendiriyorum. Güney Azərbaycan Milli Qurtuluş Hərəkatı olarak evvel bir nefesten son nefese kadar bu demek ki hərəkatın yanındayım. Azərbaycan Türklerinin İsterse kuzeyli, isterse güneyli fark etmez. Azerbaycan Türkleri diyor. Ve İran'da yaşayan bütün soydaşlarımızın perakende vaziyette durumda Avrupa'da sepelenmiş diasporası ve aynı zamanda bizim en büyük ümitgahımız olan Türk dünyasının demek ki göz bebeği olan Türkiye'mizin ve Türklerimizin bizim yanımızda olmasını ve Yine bütün Türk dünyasının bizim yanımızda olmasına inanırıq. İnanırıq ki bu mesele başlandı. Başlanandan sonra daha güclenecek, daha kudretlenecektir. Ve biz elbette bu meseleyle bağlı bir koordinasiya merkezinin yaranmasına ihtiyaç gördük. Ve bu ihtiyacı da birlikte hem Azerbaycanımızın teşkilatları olarak, Güney'e ait olan teşkilatları olarak, hem sivil demek ki insanlarımız olarak, buna katılıp bunda faaliyet gösteren insanlarımız olarak böyle bir neticeye imumiyetle gelmiş olduk ki, Azerbaycanımızın Güney'inin ilk defa olarak dünyada özünün daha seferber olması, xüsusilə Avrupa'da seferber olması, öz demek ki simgesel hareket bayrağıyla meydana gelmesi ve aynı zamanda özünü tam olarak özgür, bağımsız ve İrançı, merkezi demek teşkilatların boyunduruğunda yanında değil, belki tam olarak özgürcəsinə öz hərəkatının öz mövqeyyətini ələ alaraq meydana gəlməsi çox-çox önəmli və çox-çox həyatı bir məsələdir. Biz bu məsələ ilə bağlı düşündük ki, koordinasiyanın olması təhcə bizim indi ayın 25-inə, yəni gələn ayın 25-inə kararlaşdırılmış Brüksel toplantısı ya Brüksel yürüyüşü ya tezahüratı değil, belki imumiyetle bundan sonraki hareketlerde demek ki bu koordinasiya merkezinin şekillenmesi, hem işçi gruplarının yaranması, hem medya gruplarının yaranması, hem demek təbliğat vasitelerinin yaranması, aynı zamanda rehberiyet koordinasının yaranması en vacib meselelerden birisidir. Ve dünen yok sıra gün demek ki bu iş, yani cümle günü ayın 24'ünde bu koordinasiya yarandı. Bu tabii ki bazıları buna demek çalıştılar ki engeller bıraksınlar. Ama alınmadı. Çünkü top yekun olarak milletimiz bu arzda bir iradedir ki özü, öz hedeflerini özgür ve bağımsız ve azadcasına devam etsin.
Və bu da özünü göstərmiş oldu, əlbəttə ki. Orada da dediyim kimi, bəzi şeytanətlər oldu, amma o şeytanətlərin sonucu olmadı və sonuca varmadıqlarına görə də qəbul etdilər ki, yox, bu millətin milli fualları, milli hərəkatçıları kimsələrə bac vermədən, özəlliklə İrançı demək təfəkkürdə olan fikirlərə və İrançılığı təbliğ eləyən, hər hansı türlü İrançılığı təbliğ eləyən, hətta Türk türlüsü belə İrançılığı təbliğ eləyən, biz demək faslarla ya demokratlarla və ya başqa demokrat təşkilatlarla bir araya gəlməyimiz, birlikdə çıxmağımız, başqa bayraqlarla birlikdə çıxmağımız deyə bu hədəfi daha izlərinə qoyan qüvvələrlə bəlli oldu ki, bu iş yürüməz və bu işi rəhbərlik edən kəsim artıq belə qərarlar gəldi və dediyim kimi, ayın 24-də bu koordinasiya mərkəzi yarandı. Allaha çox şükür ki, çox da gözəl yarandı. 25-27 fikirlərim, 27 nəfər bunun mərkəziyyətinə seçildi. Bu koordinasiya mərkəziyyətinə seçildi ki, onun içindən işçi qrupları seçildi, rəhbəriyyə seçildi, media sistemi seçildi. Yəni, bu demək olar ki, tam olaraq bir organizə olunmuş, strukturlaşmış bir hərəkət başlanğıcıdır ki, ümid edirəm, bu başlanğıc gələcəklərdə bizim əlimizi, yəni Güney Azərbaycan türklərinin əlini daha çox açıq qoysun və daha çox bunların imkanlarını gücləndirsin. Buradan əlbəttə ki, soydaşlarımıza da səslənişim var. Soydaşlarımız bunu bilməlidirlər ki, biz sadəcə və sadəcə bu Koordinasiya Şurasının yaradanları demək ki, bu millətin ancaq və ancaq azınlıq bir kəsimi yox. Və bu kəsim də ümumiyyətlə təbii ki, arxalarında soydaşlarımızı Avrupa'da yaşayan soydaşlarımızı görüncə daha ümidlənirlər, daha gələcəkdə güclü, qudrətli hərəkət etməyə özlərinə vəzifə və hədəf götürürlər. Bu da bizim üçün çox önəmlidir ki, soydaşlarımız bütün canı könüllə, mali, mənəvi dəstəklərini əsirgəməsinlər. Bu Koordinasiya Şurasını ya Koordinasiya Mərkəzini özlərininki bilsinlər və bunu düşünsünlər, üzr istəyirəm, bunu bilsinlər ki, bu Koordinasiya Mərkəzi bir təşkilat deyil, bir siyasi hədəf daşımır. Ancaq və ancaq güneyimizin səsini müstəqil və bağımsız olaraq dünyada səsləndirməyə çalışan bir Koordinasiya Mərkəzidir. Bundan başqa da niyyəti yoxdur. Çünki Azərbaycan Milli Hərəkatına mənsub olan bizim təşkilatlarımız var, partiyalarımız var, hərəkatlarımız var və bunlar öz hədəflərini, strateji hədəflərini müstəqil olaraq hərəkətləndirirlər. Sadəcə bu Koordinasiya Mərkəzi Avropada demək ki, həyata yetiriləcək bu təzahüratın, mitinglərin mərkəzləşməsini hədəf götürübdür və burada da təhsilə təşkilatlar deyil, fərdilər də burada vardılar, iştirak edirlər. Bizim Avropanın başı-başında olan dəyərli şəxsiyyətlərimiz vardı. Bu şəxsiyyətlərin, nüfuzlu şəxsiyyətlərimizin bu Koordinasiya Şurasında özlərinin toparlanması özü bunu göstərir ki, bu Koordinasiya Şurası düz yoldadır və düz yolda da getməyə davam edir. Bir şey demək istərdim və burada bu məsələyə son vermək istərdim. Təbii ki, əgər suallarınız olursa, mən suallara cavab verməyə hazıram. Bu ki, Araz bəy, bilirsiniz, Azərbaycan Milli Hərəkatı bu məsələ ilə bağlı çox gecişmişdir. Biz bundan öncə
5 ay bundan qabaq da, indi 6-cı ayına geçirir. 5 ay bundan qabaq başlamış demək ki, İran adlanan ölkədə mitinqlərin, təzahüratların ya Şipi inqilabın demək olar ki, təsirini, əsərini çox tez meydana qoymalıydı. Özlüyündə və öz gücüdə çox tez meydana qoymalıydı. Amma bunun da ən suçlusu, ən böyük suçlusu ki, Azərbaycan Milli Hərəkatı daha doğrusu çox güclü olaraq bu məsələyə qatışmadı, bu yürüşə ya belə deyək, bu qalxışa qatılmadı. Bunun ən böyük səbəbkarı inhisarçı, panfarsist media idi. İnhisarçı, panfarsist və şahçı və demək ki, səltənətçi mücahid media idi ki, Azərbaycanı çalışdılar ki, tamamilə bu müadilələrdən uzaqlaşdırsınlar. Yəni, uzaqlaşdırsınlar, belə deyim, Azərbaycanda bütün vüqu tapan, vaqe bulunan demək ki, hadisələri gizlətdilər. Ya öz adlarına geçirdilər, ya öz adlarını demək olar ki, bunun önünə geçirdilər, ya komplet həsb elədilər. Məsələn, nümunəsini mən deyə bilirəm, BBC Farsidan tutmuşdu, İran Nasionala qədər, ya İran İnternasionala qədər və Amerikanın səsi ya TV-sinə qədər. Bunlar hamısı çalışdılar ki, Azərbaycanda, Təbrizdə, Ərdəbildə, Sulduzda, Urmuda hadisələri gizləsinlər və ya bunları demək ki, ələ parsınlar bunların keyinə, mahiyyətinə, səslərin kəssinlər, səslərinə fas səsi qoysunlar və bunları məsələn Şiraza, məsələn Kirmana, Yazda mal eləsinlər, Tehrana mal eləsinlər və bu da təbii ki, istər istəməz Azərbaycan Milli Hərəkatı elə buluğa çatmışdı bu günləri ki, artıq bu oyunlara gəlməyəcəyini ki, rahat ortaya qoydu. Nə qədər bağırdılar, çığırdılar, nə qədər demirlər ki, Azərbaycan niyə çıxmır, Azərbaycan nədən çıxmır? Azərbaycan öz yolunu davam edib gedir. Bundan sonra da Azərbaycan öz yolunu davam edəcək, gedəcəkdir. Amma bir şey burada kəsindir. O da budur ki, o ölkədə, İran adlanan ölkədə, ölkəsində. İstərsə bu rejimdən sonra bu İran qalsın, istərsə bu İran dağılsın və orada olan xalqlar, millətlər öz müqəddəratlarını, öz istiqlaliyyətlərini, öz bağımsızlıqlarını, öz müstəqil dövlətçiliklərini əldə etsinlər. Nə olacaqsa olsun, bu Azərbaycansız mümkün deyil. Bu Azərbaycan Milli Hərəkatının olmadığı bir meydanda mümkün deyil. Azərbaycan Milli Hərəkatı, daha doğrusu o hərəkatın ən azından %40-ını təşkil edir. Ən azından %40-ını təşkil edən bir hərəkat, əgər bu hərəkatın içində olmasa, orada mərkəzi hərəkat o birisi bütün xalqları, millətləri yiyər. Ona görə də Azərbaycan Milli Hərəkatı, daha doğrusu öz müttəfiqlərini, öz ittifaqını mərkəzçi qüvvələrin içində deyil, bəlkə qeyri-fars millətlərin içində, qeyri-fars millətlərin azadlıq bağışlayan və azadlıq hərəkatlarında axtarmaqdadır. Biz bu günləri münasibətlərimiz Ərəb azadlıq bağışlayan hərəkatlarından çox səmimiyyük. Umaram ki, kütlər dərs alsınlar, bu son hadisələrdən dərs alsınlar və görsünlər ki, nə qədər demək ki, bu fas panfarsizmi ya faşist şahçı, belə deyək, Rıza şahçı ya mücahidçi bu mərkəzçi qüvvələrin oyununa gəlir. Bir tərəfdən, digər tərəfdən isə demək ki, İran İslam Cümhuriyyətinin siyasətlərinə qurban gedir. Digər tərəfdən, yəni iki başlı burada demək ki, kütlər qurban gedirlər. Bunu ümid edirəm ki, bunlar anlasınlar və Azərbaycana aid olan haqlara, hüquqlara göz tikməsinlər, Azərbaycanın varlığına göz tikməsinlər, bilsinlər ki, türklər bunların ən böyük müttəfiqləridirlər. Bilsinlər ki, türklər olmadan orada küt
demək ki, varlığı heç nəfəs çəkə bilməz. Bunu bilməlidirlər, bunu hər kəs bilməlidir. Kaş ki, bunlar da bilsinlər. Ərəblər kimin bizimlə yaxın olsunlar, bəruclar kimin doğrudur, məsafədə uzaqdırlar. Amman ürəkdə, qəlbdə yaxındırlar bizə. Türkmən qardaşlarımızın demək olar ki, hərəkətləri öz hərəkatımızdır. Yəni, burada bir şey yoxdur, ayrısı yoxdur. Əlbəttə ki, İranda yaşayan, demək kökənli Azərbaycan türkləri olan Qaşqaylarımızdan tutmuş, Xələclərimizdən ta demək ki, Xurasanda yaşayan türklərimiz bunlar hamısının kökü, kökəni bizuq, özümüzuq, eynuq. Yəni bunları bizdən ayırmaq həvəsində, cəhdində olan bu İran, İran mərkəzçi keylər var, türkəllilər vardı. Və ya İran mərkəzçi federalçılar vardılar ki, çalışırlar bunlar bizdən ayırsınlar və Azərbaycanı zəif göstərsinlər burada. Lacərəm demək ki, biz İran içində qalmalıyıq deyə, İranda federal və ya İranda türklərin daha gücü çox olan bir hakimiyyəti qəbul etməliyik deyə, belə bir şeylə, siyasətlə, belə bir tuzaqla demək ki, Azərbaycana yanaşmalar vardılar. Bunlar bilməlidirlər, Qaşqaylarımız bilməlidirlər, Xələclərimiz bilməlidirlər, ondan sonra İsfahanda olan türklərimiz bilməlidirlər, Xurasanda olan türklərimiz bilməlidirlər. Bunlar hamısı bizim canımız, ciyərlərimizdirlər, bunlar hamısı bizim özümüzdürlər. Azərbaycan deyəndə Güney Azərbaycan Milli Qurtuluş Hərəkatında və ya Azərbaycan Milli Hərəkatında demək ki, Qaşqayısı, Azərbaycanısı, Xurasanısı, İsfahanısı nəyisi yoxdur. Xələcə, xələci filanı yoxdur. Bunlar hamısı bizim öz soydaşlarımız, öz doğmalarımızdırlar. Tarix hadisələri bunları bizdən müqəssən uzaq salıbdır. Amma tarix hadisələri ilə bunlar bizə deyinəcəklər, yaxınlaşacaqlar. Öz olduğu yerlərdə Azərbaycanın gücü, gücü ilə öz demək ki, haqlarını, hüquqlarını, siyasi, mədəni haqlarını, hüquqlarını alacaqlar, sahib çıxacaqlar və gələcək nəyi göstərəcəkdir? Gələcək çox gözəl demək ki, bir birlik göstərəcəkdir və buna mən əminəm. Buna görə demək istəyirəm ki, kimsə həvəslənməsin ki, güya Azərbaycan sabahları hər hansı bir İranın təhəvvülatında əli boş qalacaqdır və ya belə deyək ki, əli yalın qalacaq. Xeyr, elə bir şey olmaz, mümkün də. Azərbaycansız o ölkənin gələcəyi təsəvvür olunanmaz. Necə ki, bölgənin gələcəyi təsəvvür olunanmaz və necə ki, türk dünyanın gələcəyi təsəvvür ola bilməz. Oranın ən böyük gücü Azərbaycan türk millətidir. O bölgənin ən böyük demək ki, dəyişdirəcək gücü, qüvvəsi, potensiyeli Güney Azərbaycan türkləridirlər və bunu da hər kim belə bilməsi gərəkdir. Bu günləri bu koordinasiya onu dünyaya tanıtdırmaq üçün yaranıbdır. Mən onlara bəri başdan uğurlar arz eləyirəm. İnşallah ki, yolları yolumuz, yolumuz yolları və belə davam edib gedəcəyik qabağa. Bəli, Həllər bəy, təşəkkür edirəm. Koordinasiya haqqında çox genişli alətdə izah verdiniz. Fikrim ilə əlişdim, ilə Azərbaycanda da tarixında birinci dəfədir belə bir toplum yaranır. Bu sevinc bir məsələdir, inşallah davamlı olsun. Digər gələcəkdə, digər hərəkətlərimizə görə ya hər hansı işlərimizə görə demək olar, xeyirli işlər görə bilsin. Sayın Həllər bəy, dediğim kimi bu məsələyə görə genişli alətdə danışdınız. Sonra da danışa bildik. Çünki bura sözsüz seçilibdir, rəhbəriyyət seçilibdir. Öz dediğiniz kimi media qrupları var. Biz digər dostlarımızdan da çağırıb bu elə TV-mizdə onlardan sual alıb ya gündəm məsələlərə görə danışdıra bildik. Ən önəmli məsələlərdən biri budur ki, bu günlərdə Güney Azərbaycanın milli fəalları ki, İranlının ölkənin dostluğundaydı, zindandaydı, azadlıqları nə haqqında ki, bildiğiniz kimi bir neçə əziz milli fəallarımızdan azad olublar. O haqda istəyirəm sizdən xəbər alam, danışqımız olsun. Doğrudur. Bu Azərbaycan Milli Hərəkatına son günlərdə ən verilən gözəl xəbərlərdən birisi idi. Bu əzizlərimiz demək ki, nə düşmənin lütfi ilə, bəlkə özlərinin istiqaməti və özlərinin dayanışı ilə
öz zindanlarını çəkdilər. Öz demək ki, nahaqcasına məhbus olduğu zamanları geridə buraxdılar və Azərbaycan Türk millətinin qucağına gəldilər və biz bunu əminik ki, bu günləri artıq demək olar ki, zindanımız, zindanlarda çox böyük, çox geniş bir kütləmiz yoxdur, yəni milli faalımız yoxdur. Ən böyük milli faallarımızdan birisi Abbas Bəylisanının çıxması şəxsən mənim özümü çox-çox sevindirdi. Abbas Bəy və Abbas Bəy kimin demək ki, dostlarımızın, Əli Rıza bəy kimin insanların azadlıqda olması Azərbaycan Milli Hərəkatına dolayısıyla güc bağışlığı, güc verir. Və biz əmin oluruq ki, demək ki, bu günləri güneyimizdə hər hansı hadisə, hər hansı olay üz verirsə, mütləqa və mütləqa müşavirətlə, müşavirliklə üz verir və belə insanlarımızın meydanda olması əlbəttə ki, çox sevindiricidir. Mən Əli Rıza bəy ilə daha doğrusu bir neçə dostumuzun, bir neçə əzizimizin şəklin bir yerdə görəndə belə bir qənaətə gəlirəm ki, demək ki, Cümhur-i İslami çox çalışdı ki, bizim Azərbaycan Milli Hərəkatını içəridə başsız buraxsın. Amma bunu bacara bilmədi. Bunun səbəbi çox böyük səbəbləri vardı. Ən böyük səbəbi millətimizin böyüklüyündən irəli gəlir. Millətimizin və Azərbaycan Milli Hərəkatının böyüklüyündən əmələ gəlir. Rejim bunu bilir ki, Azərbaycan Milli Hərəkatı ilə başqaları kimin davrana bilməz. Bunu bilir ki, Azərbaycan Milli Hərəkatı tamamilə bir mədəni, siyasi mədəni kütləvi hərəkətdir. Və bu siyasi mədəni kütləvi hərəkat dünyada bir nümunə kimi, bir örnək kimi ortaya qoyulmaqdadır. Yəni siz təsəvvür edin, Araz bəy, bir faşist sistemdə, faşist rejimin içində mədəni hərəkət nə deməkdir? Faşist sistem, faşist rejim ümumiyyətlə bütün kütləvi hərəkətlərinin hamısını özünə tay çəkər radikalizmə. Özünə tay çəkər silaha, özünə tay çəkər demək olar ki, qarşı durmağa. Amma bu rejim nə qədər çalışdı Azərbaycanı öz yolundan münhərif eləyə bilmədi. Azərbaycan Milli Hərəkatı tutduğu o mədəni, kütləvi, siyasi və ümumiyyətlə qlobal siyasəti götürdü və bugünə qədər davam etməkdədir. Nə qədər çalışdı ki, radikalizm ortaya qoysun, o urmumuzda, sulduzumuzda, xoyumuzda, nə bilim, yəni quşçumuzda, o bölgələrdə xüsusilə, batı bölgələrimizdə nə qədər çalışdı ki, millətimizi demək ki, radikalizmə çəksin, bunu bacara bilmədi. Yəni, bu bizim Azərbaycan Milli Hərəkatı üçün ən önəmli, ən böyük nailiyyətdən birisidir, nailiyyətlərin birisidir ki, baxın, tam olaraq Orta Doğunun mərkəzində ən vəhşi bəyək dediyim, ən qəddar, ən silahlı, ən təpədən dırnağa əli qanlı bir sistemin, bir rejimin içində böyük bir mədəni hərəkət var. Və bu mədəni hərəkət dünyada göstərməkdədir özünü. İstərsə traktor qiyafəsində, istərsə Babək qurultaylarında, istərsə demək ki, Urmiyə geyində, mitinqlərində, təzahüratında nə qədər mədəni, nə qədər dünya səviyyəsində olan bir hərəkət Azərbaycan Milli Hərəkatı. Ona görə də Azərbaycan Milli Hərəkatını İranın faşist rejimi ilə müqayisə eləyəndə əslən insan inana bilmir ki, demək ki, bir, məsələn deyirəm, bir hovuzda, bir naqqa balığına bir val bir yerdə yaşaya bilir. Məsələn, təsəvvür, naqqa balıq bəllidir. Yəni, adından bir də küsə balıq var, o da bəlli, vəhşi. Amma birisi demək ki, tam olaraq sülhçi, sültələb, barışçı və birisi tam olaraq demək olar ki, yırtıcı, savaşçı və
tam olarak viran gel. Bak bu ikisi necə ola bilir bir bölgede, bir məntəqədə yaşasın. Amma Azərbaycan Türk milləti özünün bütün tarixi geçmişinə dayanaraq, bütün tarixi demək ki, varlığına dayanaraq, hər zaman olduğu kimin yaradıcı, dövlətçi, ondan sonra xalqçı, ondan demək ki, çağdaşlığa meyli göstərən və sukular bir sistem olaraq barışdan başqa yolu yox. Barış yolundan başqa demək ki, yol özünə güdmür. Amma barış yolu bu anlama gəlməz ki, burada savaş yoxdur. Bu anlama gəlməz, savaş yoxdur. O barışa yetişmək, barışa əl tapmaq üçün mədəni kütləvi savaş gedir bizim bölgəmizdə, məntəqəmizdə. Yəni Azərbaycan hərəkatı tamamilə bir savaşçı, tamamilə bir demək ki, mədəni sistem olaraq öz haqlarını, öz hüquqlarını əldə etmək üçün dünyanın bəyəndiyi, dünyanın seçdiyi, dünyanın demək ki, üzərində örnək kimin dayandığı bir milli hərəkatdır. O milli hərəkat bugünləri, yenə deyirəm ki, Çində kimləri bayındır? Çində gəlir Abbas Lisanlılar, Çində gəlir demək ki, Əlizalar, indi orada olan əzizlərimizi mən çox səhmək istəmirəm. Bu hərəkat bütöv bir hərəkatdır. Bu hərəkat fərdlərə qaim deyil. Bu hərəkat fərdlərə qail deyil. Bu hərəkat demək olar ki, içində bayındırdığı böyük bir öncül kütlə vardır. Öncül kütlələr və öncül rəhbəriyyətlər bu hərəkatı mütləqa və mütləqa o sonuca yetirdirəcək, yetişdirəcək və sonuca vardıracaq. Mən buna əminəm və bilirəm ki, demək ki, bu hərəkat öz qurtuluş sahəsinə, öz qurtuluş sahilinə əl tapacaqdır və buradan da əzizlərimizi, Abbas bəy və başqa əzizlərimizin hamısını təbrik edirəm. Göz aydınlıq verirəm millətimizə. Umarım ki, can sağlıqları öz yerlərində olsun. Hər şeyin üzərində can sağlığı gəlir. Can sağlıq olunca insanlar çox daha çox millətlərinin xidmətində olurlar. Və bu əzizlərimiz də millət mallarıdır. Və əzizlərimiz hər birisi bir öndər, hər birisi bir lider. Yenə deyirəm ki, Azərbaycan Milli Hərəkatı lider üzərində dayanmayıbdır. Azərbaycan Milli Hərəkatı liderlər üzərində gedir qabağa. Liderlər üzərində gedir qabağa. Bunu da hər kəs belə qəbul etməsi gərəkdir. Çünki tək liderlik bu bir millət üçün, tək liderlik bir millət üçün. Hə, təbii. Zaman var, istisnalar olur. Məsələn, Atatürk istisnası varımızdır bizim. Amma Atatürk bir liderlik yaraldırır. Atatürk bir cümhuriyyət yaraldırır. Və o cümhuriyyət bir liderlik, özü bir liderlikdir. Atatürk heç bir zaman demir ki, mən başlayam, mən tək başlayam. O millətdir ki, onu tək başına, başlarının üstündə qoyur və o Atatürkdür ki, bir cümhuriyyət liderliyi ortaya qoyur. Umarım ki, bizim liderlərimiz də belə düşünsünlər və belə düşünməklə də millətimizə daha çox gözəl örnəklər olacaqlar. Mən təşəkkür edirəm, Sarı Eldar bəy. Digər qonularımıza çıxacaq. Bildiyiniz kimi Azərbaycanımızın möhtərəm prezidenti, Cumhurbaşqanı bir Türkiyəyə səfərləri vardı. O haqda da istədim sizdən bir bilgi alım. Bu depremdən, özəlliklə depremdən zilzədən sonra yarandı. Bu depremdən sonra Türkiyəyə bir cumhurbaşqanının və ya bir dövlət başçısının səfəridir. Təbii ki, mən heç bir zaman demərəm ki, Azərbaycan prezidentinin demək ki, Türkiyəyə getməsi bir xarici səfərdir. Mən heç bir zaman bunu demərəm. Doğrudur, iki dövlət vardı, iki dövlətin demək ki, rəsmiləri vardı, bunda söz yoxdur. Amma diqqət eləsəydiniz bu keynən bir üzgünlük, bir demək ki, acı gülümsəllik və iç yarası bir görüş ortaya qoyuldu. Və bu görüş ümumiyyətlə iki prezidentin qiyafəsindən tamamilə
dökülürdü. Tamamıyla dökülürdü. Yani bakın tesavvür edin, bilirsiniz ki resmi görüşlerde imumiyetle resmilerin mütlaka resmi giyinişleri olur ve aynı zamanda resmi karşılamaları olur. Ama iki abi kardeşin demek ki bir araya gelmesinde bunların hiçbiri yok idi. Hiçbiri görünmedi. Sanki bir ailenin iki başçısı bir araya geldiler ve bir arada görüştüler, öpüştüler, ottular ve ayağızda bir müzakere, birbirinin üreş sözlerini eşittiler. Sonra el ele verip ve gittiler bu meseleye. Demek ki daha yeni müzakereler ortaya koysunlar. Bilirsiniz ki bu Kahramanmaraş'ın depreminden sonraki Türkiye'nin 11 rayonunu vurdu. 11 demek bölgesini vurdu. Çok büyük bir hasar, çok büyük bir hasaret. Dünyada görünmeyen bir dehşet yarandı. Ve indiyene kadar Türkiye'nin özünün resmi verilerine göre 50 bine yakın demek ki soydaşımız avarlar altında kaldılar, öldüler ve rahmete gittiler. Onların hamısını Allah'tan rahmet dilerim. Ancak bir çoxları da sağ olsunlar. İsterse APAD olsun, isterse Kızılay olsun, isterse sivil toplum kuruluşları olsun, isterse milletin özü olsun, isterse ordumuz olsun, yani Türk ordusu olsun, bütün güçleriyle, kudretleriyle demek ki bir çoxlarını avar altlarından çıxardılar. İsterse eşikten gelen çok güçlü yardımlar ve kömekler ve kurtuluşçu ya kurtulucu kurtarıcı heyetlerin ya demek ki özel timlerin gelmesi çok büyük bir kurtuluş ortaya koydu. Bunlara bakmayarak Türkiye'nin demek ki hasareti bu depremde 100 milyardlar üzerinde tahmin vurulur. 100 milyardlar dolar üzerinde tahmin vurulur ve bu da Türkiye için çok büyük bir hacimde para pul. Özellikle bu dövranda ki Türkiye ister istemez özü enflasyon böhranında yaşır. Bu da onun üzerine gelinsen demek ki çok ağır bir hacime ortaya koydu. Ancak burada Türkiye'nin dadına yetişen, Türkiye'nin demek olar ki depreminin bütün bölgelerine, mentegelerine akın eden Azerbaycan kurtarıcı timleri oldu. İsterse gıda yardımı, isterse para yardımı, isterse timlerin oraya gelmesi, herkesten, her kimden tez Azerbaycan'dan geldi. 24 saatin içinde Azerbaycan'ın kurtarıcı timleri demek ki bölgedeydiler. Bölgenin bütün her tarafına səpələndilər. Bu bunu gösterdi ki, gerçekten de bir millet burada havası yaşıyor. Bir millet vardı burada, Türk milleti. İsterse Türkiye Türk olsun, isterse Azerbaycan Türk olsun. İsterse felaket Kahramanmaraşlı olsun, isterse Allah eləməsin. Demek ki, Bakıda olsun, fark etmeyecektir. Yani dağda yetişen kardeştir. Ve dağda yetişen demiyorlar ki, ailenin içidir. Ve bunu gösterdi ki, Azerbaycan da Türkiye bir ailedir. Tabii ki burada elbette ki Azerbaycan'dan sonra derhal demek ki Türkiye'nin dadına yetişen, Türkiye'nin bütün üzerine seferber olan Türk dünyası oldu. Üzbekistan'dan tutmuş, Türkmenistan'dan ta Kazakistan, ta demek ki bütün Türk dünyası axındı Türkiye'ye. Niye? Çünkü bir Türk'ü canından kurtarsınlar, bir Türk'ün canını kurtarsın diye çalıştılar. Bu da bizim için çok büyük bir imtihan idi ki, təbiyyat ve doğa
bu imtihanı bizden aldı ve bunu göstermiş oldu ki Türk dünyası gerçekten de əməldə və hərəkətdə və doğasında birləşməyə sarıq edir. Biz ha deyirik ki, demək Turan, bəziləri deyirlər ki, Turan çox böyük bir şuardır, çox böyük bir rüyadır. Amma Turan elə budur. Turan elə bu deməkdir. Və bilirsiniz ki, biz demək bu şeydən öncə, bunu da demədən geçməyim, bu fəlakətdən bir həftə öncə Xoy fəlakətini yaşadıq. Bu Xoy fəlakəti çox böyük bir fəlakət deyildi. Yəni, demək 8-ə yaxın 7,6-nın qabağındakı 2 böyük deprem 9 saatin fasiləsində Türkiyəni vurdu. Demək ki, 5,6 çox böyük bir faciə sayılmır deprem geyində, baxışında. Amma Xoyumuzda bir faciə yarattı. Xoyumuzu bütün darmadağın etdi. Və Xoyumuzun darmadağın olması, təbii orada bir xoşbəxtçiliyimiz vardı. Xoşbəxtlik bu idi ki, demək ki, binalar hamısı torpaqdan, binalar hamısı tək qat və binaların və o zaman baxışı özü, yəni yatmadan öncə depremin yaranması milləti evlərindən ki, tək demək qat evlərdir, eşiyə atmağa gələ şans verdi və millətimiz də orada çox böyük bir şey olmadı. 5 nəfər, 6 nəfərimiz orada qaldılar altında rəhməti getdi. 3 nəfər, 2 nəfərimiz də sonra daha doğrusu o şeydən yaş demək ki, odunlardan ki verilmişdi. Onlardan rəhməti getdilər. Amma faşist sistem, rejim elə bəri başdan elan etdi ki, demək ki, bizdən heç kim ümküs etməsin. Çünki artıq bura verəcək bir payım, verəcək bir pulumuz yoxdur. Biz pullarımızı, yəni Xoya təxsis tapılan bunlarımızı vermiş Ətibbai Əyimmiyə və Ətibbai Əyimmənin demək olar ki, tazalanmasına xərcləmişik. İnşallah gələn depremlərdə, zəlzələlərdə biz buna vəzin çıxacaq deyə. Bunu da Cumhurbaşkanının rəsmisi. Bəli, Xoy fərmanları rəsmi bunu eləmirlər. Bəli, rəsmisi. Xoy fərmanları rəsmi bunu eləmirlər. Təbii ki, rəsmisi deyirəm də. Rəsmisi, məhəlli rəsmisi dedi. Çox çəkinmədən də dedi, yəni bu millətlə alay etmək, bu millətlə demək olar ki, özgə kimi davranmaq, mən bir nümunəsini deyim burada, rəisinin bir sözünə qulaq asırdım, bir çıxışına qulaq asırdım və milli demək ki, şeylərdən, projələrdən ad verdi və deyir ki, bizim milli projələrimiz hətta belə deyir, hətta Urmu gölü ki, bir uzaq bölgədə, məntəqədə yerləşir, o da bizim milli şeylərimiz, projələrimizin içində yerləşir. Təsəvvür edin siz, bu baxışa baxın siz. Baxışa baxın, deyir hətta belə, hətta bu, yəni bu ki, bizim milli baxışlarımız ancaq mərkəzdədir. Hətta biz 30 il qurudandan sonra bu söz deyirlər, hətta biz demək olar ki, Urmu gölünü də nəzat versuq bizim milli projələrimizin içində yerləşdirməyə özən göstərə bilirik deyə. Yəni, bu millətlə belə alay eləmək, millətlə belə keyləmək və biz bunu Xoyda da gördük. Amma bunun qabağında, qarşısında Təbrizindən tutmuş Ərdəbilinə, Ərdəbilindən Muğanından ta gəlmiş demək ki, Urmusuna qədər və Urmusundan bütün Zəngana, Qəzvininə və Türkistin bütün orada olan millətimiz Xoyun dadına yetişdilər. Və Xoyu bir gecə olsun deyə, yalnız buraxmadılar. Və o
dövlətə göstərdilər ki, millətimizə özümüz dayanırıq. Və Azərbaycan Milli Hərəkatını Azərbaycan Milli Hərəkatı bir gerçəyi də burada ortaya qoymuş oldu Araz bəy. O da bu idi ki, Azərbaycan Milli Hərəkatı məcburdur bölgəmizdə, güneyimizdə həm dövlət olsun, həm millət olsun. Həm dövlət olacaqdı, həm millət olacaqdı Azərbaycan Milli Hərəkatı. Bunu da göstərmiş oldu. Orada olanlara, orada geçənlərə də üzgünlüyümüzü zamanında vaxtində bildirdik və bundan sonra da əlbəttə ki, belə bir hadisələr olursa, bizlə demək ki, mərkəzin arasında olan uçurum hər gün getdikcə dərinləşir, dərinləşəcəkdir. Ölənlərimizə Allahdan rəhmət diləyirəm və tezliklə millətimizin gücü və qudrəti ilə əlbəttə ki, yıxılan evlərimiz orada da bərpa olacaqlar. Və millətimiz yenə yerinə gələcəkdir. Ancaq dönək burada geyə bu prezidentimizin İlham Əliyev cənablarının Türkiyəyə getməsinə və bu demək ki, Türkiyəyə ilk səfəridir. Bilirsiniz, bu zamanlarda, bu mövqeyyətlərdə normal olaraq cümhurbaşqanları ya dövlət başçıları heç kimi qəbul etməzlər. Heç kimi qəbul etməzlər. Həm ruhu nəzərdən heç kimi qəbul edə bilməzlər. Həm içəridə olan daha o ağır fəlakətin demək ki, içində bunlar da yaşayırlar. Hakimiyyət də yaşayır, dövlət də yaşayır. Bunun hakimiyyətin, bu yıxıntıların altında. Ona görə də, amma Azərbaycanın Cümhurbaşqanını qeyri-rəsmi olaraq qoşub və demək ki, Türkiyəyə gəlməsi bir anlam verdi. O anlam bu idi ki, birinci Türkiyə bunu göstərmiş oldu ki, ən ağır durumda, ən ağır vəziyyətlərində, ən dövlət fəlakətlərində, milli fəlakətlərində Azərbaycanın yanındadır. Bilirsiniz ki, Azərbaycanda da bugünləri çox ağır bir təlatümlü vəziyyət gedir. Yəni, Ermənistanın Azərbaycan münasibətləri arasında çox ağır bir vəziyyət keçir. Özəlliklə Münşendən bu yana daha hızlı belə durum vəziyyət vardı. Zaman olarsa ona da təbii ki dönəcəyib. Bax, Türkiyə bunu göstərmiş oldu ki, ən ağır vəziyyətlərində durumundan Azərbaycanı təhb buraxmayacaq. Bu belə. Azərbaycan bunu göstərmiş oldu ki, Türkiyənin başına gələn fəlakət, ağırlıq, çətinlik, nə olursa olsun, hakimiyyətindən asılı olmayaraq, dövlətinin, millətinin yanındadır və bunu da dünya belə bilməlidir. Dünya belə. Və iki liderimiz, iki cümhurbaşqanımız bunu eyniliklə göstərmiş oldular dünyaya və biz də bu baxımdan Güney Azərbaycan Milli Qutuluş Hərəkatı olaraq bu hərəkəti tamamilə dəstəkləyib, bu hərəkəti tamamilə demək ki, bir millətin nümudu olaraq ortaya qoymağı özümüzə vəzifə bilirik və ona görə də bu neynə səslənirik ki, sağ olsunlar, var olsunlar ki, heç zaman bir-birini itirmək nə niyyətindədirlər, nə bir-birini itirə bilirlər. Çünki bir dövlət, bir millət və bir bayraq və bir ordu gələcəyimizin demək ki, tablosudur. Gələcəyimizin tablosudur. Bu günləri bu tablonun biz ilk addımlarını götürmüşük, gedirik qaba. Umarıq gələcəkdə o tabloya biz şahid olacaq. Bəli, sağ olun, İldar bəy. Təşəkkür edirəm verdiyi bilgilərə görə. Bildiyiniz kimi Xocalı faciəsi ya soyqırımı ərəfəsindədir. Hələ bu gün idi. İki sualım vardı. Onlara belə bu iki sualımızı bir yerə cavab verəsiniz və daha çox sizi yormayaq. Bilirəm, bir uzun səfəriniz olubdur. Və yorğun halətdəsiniz ki, üzrlü sağım, bu yorğun ola mən sizə əziyyət elədim. Çünki bu önəmli məsələlər var, gündəmlər var, vaxtınız alın. Bir, demoral Laçın Zəngəzur deyilizləri haqqında istədim bizə bilgi verəsiniz. Kimin haqqında? Laçın Zəngəzur. Və, Laçın Zəngəzur. Təbii. Bilirsiniz, indi demək ki, 60 günü geçdi artıq orada bizim gənclərimiz hər gün aksiyaya getirdilər. Latin dəhlizin və eyni zamanda Şuşanın daha doğrusu Xankəndiyə gedən yolu
esnasında. Birisi ki uzun zamandır ki Ruslar Ermenilerle birlikte Azerbaycan'ın mədənlərini orada taarruz etməkdədirlər, talan etməkdədirlər, yargılamaqdadırlar. Yani daha doğrusu her türlü ellerinden gelen yarmacaklığı elinler orada. Bizim necə ki mis süngün mədənimizi paslar və rejim, o faşist rejim çıxardır və aparır Kirmanda, Yazdidə qızıllarını, mislərini özlərinə mal edirlər, parasını pulunu özlərinə mal edirlər və orada da qalan olan zibillərini bizə demək ki saxlayırlar. Eyni həmin vəziyyət durum bu günləri Xankəndində və Xankəndinə gedən dəhlizdə də vardır. Və indi dediyim kimi 2 aydan çoxdur ki gəncliyimiz orada hər gün aksiya getirdilər və bu aksiyalar hər gün getdikcə şiddətlənir. Bunun nəticəsi etibarilə də Azərbaycanın əli hər gün dünyada üstünlük qazanır. Bu üstünlük kazanma əsasında Azərbaycanın prezidentinin demək ki son qoyduğu tutum bundan ibarətdir ki Latin dəhlizi qarşısında Zəngəzur dəhlizi. Əgər Zəngəzur dəhlizi açılmayacaqsa Latin dəhlizi heç bir zaman açılmayacaqdır. Azərbaycan ancaq və ancaq Ermənistanı bülükədən azad eləmək şərtini Zəngəzura qoyubdur. Əgər Latin dəhlizi açılarsa, mütləqa Zəngəzur dəhlizi açılmalıdır. Zəngəzur dəhlizi açılmayan şəkildə, formada Ermənistan və dolayısıyla Rusiya və dolayısıyla da doğrusu Avropada olan bəzi ölkələr başda Fransa bunu yuxuda görə bilərlər. Hətta son zamanlarda prezidentimizin Fransanı ümumiyyətlə Qarabağ hadisələrindən uzaqlaşdırılması və Qarabağ hadisələrinin müadiləsindən tamamilə həzf etməsi özü bunu göstərməkdədir ki, Azərbaycan öz tutumunda tamamilə demək ki, diqqətli yanaşmaqdadır. Tamamən öz proqramlarını güdməkdədir. Və buna görə də Latin məsələsi, yəni Latin dəhlizinin demək ki, bu Xankəndinə gedən dəhliz o zaman açıla bilər, o zaman Ermənistan bu ölkədən azad ola bilər ki, Zəngəzur açılsın. Və bunu da bilirsiniz ki, İran xüsusilə, İran rejimi bu məsələ ilə bağlı canfişanlığı elan etməkdədir. Hətta əgər Ermənistan buna, bu Zəngəzurun açılmasına izin versə, demək ki, İran rejimi buna müdaxilə eləyəcəkdir və icazə verməyəcək ki, bu Zəngəzur dəhlizi açılsın. Yəni, bu qədər demək ki, bu bölgədə, bu məntəqədə müdaxilə etməyi özünün haqqı bilir, belə deyim. Biz xilası olaraq mən bunu deyə bilirəm ki, Azərbaycan həm Zəngəzuru açacaq, həm tamamilə Qarabağın bütün müqəddəratını əlinə alacaqdır. Bu günləri 31 ildir ki, Xocalı qətlamından keçirir. Xocalı qətlamı artıq demək olar ki, dünyanın ondan çox dövlət tərəfindən bir soyqırım hadisəsi kimin tanınıbdır. Və Azərbaycan bu günləri o iqtidardadır, o gücdədir ki, həm Avropa Birliyində, həm Amerika Birliyində demək, bu Xocalı məsələsini bir soyqırım kimin tam olaraq gündəmə gətirsin və buna da çalışır. Baxmayaraq ki, bu günləri gərək Xocalı Azərbaycana qaytarılmış olsaydı,
olaydı. Ama hele bugüne kadar Azerbaycan'a verilmiyor. Azerbaycan'a verilmirse demek ki bunun da hadiseleri, bunun da geçmişte olan bütün hesabatı atılmıyor. Hele açık, tam olarak atılmıyor. Kapalı kalıbdır. Çünkü Hocalı'nın Azerbaycan'ın eline geçmesiyle ve Azerbaycan öz Hocalısına sahip çıkmasıyla orada olan bütün dosyalar, bütün defterler, bütün desterler atılacaktır ve onda Ermenistan'ın ne kadar faşist bir devlet olduğu ortaya çıkacaktır. Ve Hocalı bir senettir. Hocalı bir soy. Çok sağlıklı. Öz bilirsiniz, İran adından ülkenin televizyası ya medyası, bilirsiniz rejimin resmi televizyası da hiç vaxt da müxaliflerin çağırıp o televizyonda danıştırmıyor. Yani her hansı sözü ki bu medyalarda deyir, devletin resmi sözleridir. Yani İran'ın medyaları bütünlükte devlet medyalarıdır. Her hansı sözü ki orada danışır. Çok sağlıklı bir film vardı bildiğiniz kimin, ehtimalle siz de görmüşsünüz. İran rejimi Şabiçe Xəbərdə bir karşınası yatırıp elə bu demək olar Azərbaycan-Qarabağ münasibətləri ya elə Güney Azərbaycan məsələlərində bir danışıqlar olur. Bu filmi bir qısa olaraq bir bərabər bir görək ki dediğiniz kimi sözün elə xeyli rövşən iş görmüş. Və dər xüsus Ermənistan. Bu Sərdar Süleymanın haqqında. Ya hali Nəxtəvan və Cumhuriyyət Azərbaycan. Ya tərhin bud ki məntəqəyə Qarabağ oynar bir Cumhuriyyət Azərbaycan munzəm bəkunan و اینجا متصل بشه به ارمنستان منظم بکنه و اینجا متصل بشه با اینکه شاید از نظر به اصطلاح صورت بندی مسئله به نفع جمهوری اسلامی بود اما چون پشتش توطئه‌ای بود تحت عنوان استراتژی اتحاد واژگون هر گونه تجزیه رو بر نمی‌تابید حالا ممکنه بگید چی بود مهمترین مسئله‌اش بود یک قومیت پانترکیس بعد از این تو منطقه شکل می‌گرفت و معادلات رو به شکل دیگری رقم میزن این گونه وحدت خواهی استراتژیک و اعتقادی چیزی بود که ایشون مانع از این وجود که اتفاق بیفته و به شکل زنجیروار اگر در عراق پیاده من سانیده بود سردار سلیمانی دیر سردار سلیمانی دیر اتفاق فیلم کاملی دا وارده سردار سلیمانی دیر که سردار سلیمانی که بلدگیز کمین Araqda terör ölündə öldürülə biləsin Amerika tərəfindən demək olar Amerika şəhid elədi biləsin. Öldürdü ancaq hər nə siz bilirsiniz. Yəni gəldi cərəyan ki Qarabağa ki qayıda bilərdi Azərbaycana. İran rəsmən bunun qabağında durdu. İran Cumhuristan bunu rəsmi televizyonda deyir də biz demirik. Cumhuristan bunun qabağında durdu ki Qarabağ Azərbaycana Qayət məsələn 30 il, 40 il bundan qabaq. Yəni bu Cumhuristanı danmır bunu. Cumhuristanı əmələn bildiğiniz kimi 1915 özü adlanan ki qondarma soyqırım ki qondarma soyqırım kimi deyilir Türkiyədə olubdu. 24 avril adlanır, ləhərin ermənilərə mücavüz verir. Bizim Xocalı soyqırımımız vardı. Tanınmış bir soyqırımdır. Ya xoyumuzda, salmasımızda necə cinayətlər olubdu. Mücavüz verilmir və Rəsmi televizyonda gəlib bunu elan edir. Sizin sözünüzün ardında sənəd olaraq bunu mən paylaşdım. Üzürlü sayın. Buyurun. Doğru. Son 5 dəqiqə, 10 dəqiqə fikrim qutaraq danışığımızı elə bu danışıqda. Buyurun. Yəni bu məsələ və ümumiyyətlə İran rejiminin 100 illik şeytani hərəkatı, 100 illik pan-fars hərəkatı, anti-türkçülük hərəkatı, anti-türkçülük varlığın qabağında, qarşısında qoyulubdur. Və ona görə yaranıbdır. Demək ki, İngiltərə və Rusiyanın əli ilə Fars sisteminin iş başına gəlməsi məhz türklərin bölgədə, məntəqədə darmadağın olmasının ömrünü çoxaltmaq üçün ortaya gəlibdir. Bu günləri artıq bu proyə tamamən çökmüş bir durumda vəziyyətdədir. Bu günləri hər kəs bunu görməkdə, bilməkdədir ki, Türk daha doğrusu ayrılanması, Türkün genişlənməsi, güclənməsi artıq bölgəni, məntəqəni və dünyanı özünə çəkməkdədir. Yəni, təsəvvür edin, fəqət bu deprem məsələsi dünyanın Türkiyəyə nə qədər bağlı olduğunu göstərmiş oldu.
nə qədər. İranı çıx, İranı çıx ki, özlərini demək olar ki, təbliğatına görə gəlmişdilər, səhrayı bir xəstəxana qoymuşlar, neynəmişdilər, nəzir nətər. 5-10 dana demək ki, çadır qoymuşdular orada. Ondan sonra bir dana da 12 nəfərlik şey göndərmişdilər, Urmudan göndərmişdilər onu da. Urmi standarı göndərmişdi. Ondan başqa demək ki, heç bir şey, toz əsəri yox idi. Amma dünya bütün Türkiyədə idi. Dünyanın Amerika'dan tutmuş ta Kanada, Kanada'dan tutmuş ta Afrika'ya kadar. Hamı Türkiye'deydi. Bu bunu göstermektedir ki Türk dünyası artık galip bir varlığa çevrilmiştir ve çevrilmektedir. Ve İran adlanan ülkenin faşizmi de bunun kabağını karşısına alabilmeyecek. Ne kadar da bizim üzerimizde muadileler koştular. Bunlar hamısı boştu. Hamısı boştu. Ancak bir mesele de vardı. İcazə versən bir dəqiqədə ona işarə eləmiş olan son olay bilirsiniz bir ildə artıq Rusiyanın Ukrayna olan təcavüzü keçdi. Bu bir ilin içində demək ki gerçəkdən də böyük bir fəlakət, insanı fəlakət, böyük bir dövlətçilik fəlakəti ki bunun əslində dövlətçilik fəlakət deyəndə daha çox payı düşdü Rusiyanın üzərinə. Və eyni zamanda milli fəlakət yaşandı bölgədə, məntəqədə. İndi son zamanlarda Putinin artıq bu məsələ ilə bağlı Ukrayna deyil, dünyanı təhdid etməsi məsələsi ortaya gəlir. Yəni biz demək ki, bu günə qədər artıq dözdük, tab gətirdik, dayandık və bu gündən etibarən bizim tərəfi müqabilimiz Ukrayna deyil, dünyadır. Və başda NATO. Olmaqla. NATO genişlənir, NATO genişləndikcə Rusiya daralır, Rusiyanın daralmasını biz gözə ala bilmərik və atom bombası işlətmək belə surətilə 3-cü dünya savaşı başlaya bilər. Bu Putinin ən son şeylərindən, danışıqlarından verdiyi mesajlar dünyaya verir. Ancaq burada bir üçüncü ölkənin ortaya çıxması da çox önəmlidir. Çin. Çin burada 12 maddəlik bir şey veribdi, bildiri bəyaniyyə veribdi eşiyə və bu bildiri əsasında 12 maddəlik bir barış prosesinin başlaması. Və bu barış prosesinin başlaması da indi böz zamanımız, vaxtimiz yoxdur. Bunun üzərində çox geniş danışa bilirik. Amma demək ki, bunun ümumiyyətlə başlığı bundan ibarətdir ki, bütün ölkələr başqa ölkələrin hegemonluğunu, başqa ölkələrin, dövlətlərin varlığını rəsmiyyətə tanısınlar. Yəni bu ki, Putin artıq demək olar ki, Ukraynanı tanısın və Ukrayna da Putini tanısın və Ukrayna Putinin arasında olan atəşkəs elan olunsun və o atəşkəs əsasında əgər indiyənə qədər Rusiya Ukraynanın demək ki, torpaqlarını işgal eləyibsə, onlarda referandum olsun. Referandum indi nə surətdə, nə formada olacaqsa bilirsiniz ki, orada da çoxlu ruslar yaşayırlar və istər istəməz demək onların referandumu Ukraynanın ziyanı olacaqdır. Və bunlar bir türlü Ukraynadan torpaq qoparma əsasında. İndi Çinin bu ortaqlıq ya ortam yaratma cəhdinə Amerika tamamilə şey olubdur, qarşı dayanır. Amerika bütün bunu Rusiyanın xeyrinə olan bir tezistir, Rusiyanın xeyrinə olan bir pozistir və Rusiyanın əliylə Çinə tapışırılan bir şey kimin adlandırır, bir tuzaq kimin adlandırır ki, qabili qəbul deyil, əsla və əbədan Amerikanın bu tutumu Bidenin demək ki, bugünkü baxmışı bu məsələyə bu idi. Və eyni zamanda Ukrayna bu məsələ ilə bağlı Xarici İşlər Nazirliyi vasitəsilə sadəcə bir bəndinə işarə edir və deyir ki, o bəndi razı deyirik biz. Bu belə. Rusiya Çinə qarşı demək bir neçə dənə bəndin orada Rusiyanın xeyrinə olmadığını göstərməkdədir.
Avrupa Birliği buna münasebet bildirmeyipti ve Ukrayna'nın Cumhurbaşkanı da buna helali münasebet bildirmeyipti. Ama belə ki görünürü Çin'in demək olar ki burada ortaya gelmesi Çin'in dövlət gücünü ortaya koymağa çalıştığı vaxtadır. Çin bunu göstermek istiyor ki benim her iki tarafa müdaxilə etmə, her iki tarafa artık zor göstərisi ortaya koyma gücüm var, qudrətim vardı ve Çin dövləti bu kadar güclüdür ki her iki tarafa etki buraxa bilər ve bunların her ikisini müzakirə masasına oturtura bilər. Biz ümid ediyoruz ki her ne olursa olsun bu savaş demek ki bitsin. Bu savaşın bu günleri belə bitməsi Rusiyanın məğlubiyyəti deməkdir. Sabaha qalarsam Rusiyanın daha çox məğlubiyyətə uğraması deməkdir və uzun sürərsə Putin'in siyasi həyatının bitməsi deməkdir. Bu belə göstərir və təbii ki biz hər zaman olduğu kimi Güney Azərbaycan Milli Qurtuluş Hərəkatı Ukraynanın yanında yox. Ukraynanın məzlumca müdafiəsinin yanında yox və ora verən bütün güclərin, bütün qüvvələrin, bütün yardımların olmasının tərəfində yox və bunu da belə demiş olum. Başqa indi sizin söhbət sualınız varsa buyurunuz. Mənim burada deyəcəklərim bu qədər. Xilasə olaraq başlıqlar əsasında dedim ki, çox zaman almayayım. Bəli, sayınızda qədər zorluqları. Biz sizə şaşırını bildirik. Bir saat aşırdıq, bir saat 7 dəqiqəli demək olar sizin vaxtınızı, dəyərli vaxtınızı aldıq. Bilirəm ki, bir uzun səfəriniz olubdur. Həm də elə bu məsələ dedik ki, Avropada hər hansı məsələyə görə ki, yaranır. İndi onun içində siz ən önemli rolü oynayan bir şəxsiyyətlərdənsiniz. Ya təşkilat məsələləri. Ancaq Sahil də bəy, buradan mənə çox vaxt izah alacaq. Bildiğiniz kimi televizyonumuz yavaş-yavaş işe inşallah devamlı olsun. İnşallah. Dünya Azərbaycan Milli Hərəkatı üzərində fəaliyyət aparacaqdır. Və sevimli soydaşlar ki, oturup bu danışığı dinleyecek hər hansı rəsanamızdan, özəlliklə Qurtuluş Aztigimizdən, onlardan da öz minnətdarlığımı bildirəm. Buyurun, son sözünüz hər nə olsa İndi bizim təbii ki TV sizin əziyyətləriniz, zəhmətlərinizin nəticəsində mən daha doğrusu önərim bundan ibarətdir ki elə zaman da itirmədən vaxt aşırı hər gün olsa bu koordinasiya mərkəzinin meeting koordinasiya mərkəzinin demək ki üyələri, üzvləri və onun faalları ilə hər gün olmasa da her iki günden bir müzakirə aparız. Her iki günden bir onları efirə çıxardız ve onların fikirlerini, düşüncelerini ortaya koyunuz ki, hem özleri bu meseleyle bağlı daha gelişmekte olan bütün son olayları görsünler ve hem de sizin faaliyetlerinizi burada esas götürsünler, tutsunlar ve aynı zamanda medya savaşıdır. Dünya medya savaşındadır. Mediyası olmayan demek ki bir hərəkatın hərəkatı yoxdur deyə düşünürəm. O baxımdan da bizim də vəzifəmiz budur ki, əgər biz bu mitinglərdə, bu miting komisyonlarında, bu miting koordinasiyalarında ortaqlıq ediyəcəksa, iştirakımız olacaqsa, mütləqa güclü olmalıdır. Mütləqa güclü olmalıdır və bizim də mediyamız hər gün, hər zaman bu koordinasiyanın xidmətində, hizmətində olmalıdır. Umarım ki, inşallah bir ay bundan sonra, daha doğrusu bir ayda indi az qalır, bir aydan da az qalır. Bugün ayın 26-sı, sabah 27-si, 24, 25-i olacaqdır. Yəni bir ay demək olar ki, çox geniş olaraq kütləvi bir Türk varlığı ortaya koymuş olaq. Bir Türk varlığı dediğimiz büyük bir varlıqdır. Azerbaycan da onun bir güşəsidir diye düşünürüm. Size uğurlar arz edirəm. Bu yeni çabalarda, yeni çalışmalarda gerçekten de bilirəm ki ne kadar çətin, ne kadar ağırdır, ne kadar enerji aparır. Ama her halükarda bunu da eminim ki her gün getdikcə bu Milli Qurtuluş ya Qurtuluş Az TV
daha uğurlu hareket edilecek, daha uğurlu çıkışlar olacaktır. Ve sizin de elbette ki olduğunuz bir yerde bundan başka gözlenti, beklenti de olabilmez. Teşekkür ederim ben Araz Bey. Bir daha uğurlarınızı dilerim. İnşallah görüşme ümidiyle. Çok sağ olasınız. Ben teşekkür ederim Zahir Eldar Bey. Demoğullar bu değerli vaktinizi bizim için ayırdınız. Ben sevgili arkadaşlardan da çok bu danıştığım için dinleyin. Oradan da minnettarım diyorum. Hamimizi Allah'a tavşırım. Çok sağ olasın.